Qadın zorakılığına qarşı mübarizə günü ilə əlaqədar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin təşkilatçılığı ilə keçirilən Şiddətin Rəngi adlı rəsm müsabiqəsi artıq yekunlaşıb. Əməkdaşımız Günay Namazova sərginin əhəmiyyəti və mükafatlanan iştirakçılar haqqında danışacaq. Sərgidə nümayiş olunan rəsm əsərlərində zorakılığın mənfi nəticələri və bu zorakılığa məruz qalmış qadının istirapları ifadə olunur. Sərginin təşkil olunmasında məqsəd qadına qarşı zorakılıq hallarının doğurduğu mənfi nəticələr barədə yeniyetmə və gənclərə daha çox məlumatlandırmaq. Eyni zamanda ailələrdə qarşılıqlı hörmətə əsaslanan ailə münasibətlərinin təbliğ olunmasıdır. Sərgidə müsabiqənin qalibi olan 11 gəncə diplom və pul mükafatları təqdim olundu. Yarışda üçüncü yer tutmuşam və bu əsəri təxminən 2 həftə ərzində çəkmişəm və bu əsərdə məqsədim ondan ibarət idi ki, 21-ci əsrdə yaşayırıq və 21-ci əsrdə yaşamamıza baxmayaraq qadınlar zorakılığa dözürlər və öz etirazlarını da bildirmirlər. Bu əsərdə isə evdə baş verən zorakılıqlara qadınların səs çıxartmamaqlarını, onları dözməklərini və heç olmamış kimi hər şeyə şəffaf baxmaqlarını əks etdirmək istəmişəm. Yaranan qırıntılar isə qadınların içində olan ümid qırıntılarıdır, hansı ki onları içdən içə məhv edir. Sərgidə gənc rəssamların yağlı boya, akvarel, quaş, qrafika üslubunda çəkdikləri zorakarlığa əks etdirən rəsm əsərləri nümayiş olunub. Günay Namazova, Nurlan Şahbazov, Lider TV.